Azərbaycan-Pakistan münasibətləri təkcə iqtisadi, siyasi münasibətlərə dayanmır. Burada xalqların bir-birinə olan münasibəti də xüsusi rol oynayır. Bu da iki ölkə arasında olan birliyin təməlində olan əsas amillərdəndir. Ötən həftə Pakistanın baş naziri Məhəmməd Şahbaz Şərifin Azərbaycan səfəri zamanı Prezident İlham Əliyev də məs bu məsələyə diqqət çəkdi. Pakistan for support Biz Pakistana minnətdarıq ki, işğal dövründə və 44 günlük vətə müharibəsi zamanı bizə güclü dəstək verib. Pakistan Ermənistan ilə diplomatik münasibətlər qurmayan ölkədir. Bu məhz işğal səbəbindən baş verib. Bu isə qardaş ölkə mövqeyidir. Buna görə mən minnətdaram. <laughs> Ölkə başçısı həmçinin bildirdi ki, Azərbaycan Çəkmir məsələsində Pakistanı hər zaman dəstəkləyib və bu dəstək davam edəcək. Məhəmməd Şahpas Şərif də Çəkmir məsələsində Azərbaycanın dəstəyini xüsusi vurğulayıb siz Kəşmir məsələsində hər zaman bizim bacıqardaşlarımızın yanında olmusunuz. Son 70 ildən artıq bir dövrdə biz Hindistanın terror aktlarına misilsiz zorakılığına məruz qalmışıq. Orda hər cür pozuntular baş verib. BMT Təhlükəsizlik Şurasının müvafiq qətnamələri hətta o dərəcədə kobud şəkildə pozulmuşdu ki, vaxtilə ötən əsrin 50-ci illərində cənab Nehru öz parlamentində söz vermişdi ki, Hindistan öz vədlərinə əməl edəcəkdi. Amma təkcə o vəd deyil, Ondan sonra Bisra öhdəliklər tarixin zibilliyinə göndərilmişdi. Onların törətdiyi vəhşilik minlərlə kəşmirli bacıqardaşlarımızın həyatına son qoymuşdu. Onlar şəhid olmuşdu. Hətta 2-3 yaşlı uşaqlar belə qətlə yetirilmişdi. Hər gün həmin ərazidə mülki insanların cəsədlərini görmək mümkündür.